Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Rus ordusu Çernigov şəhərində çörək sırasında duran dinç sakinlərə atəş açıb. Atəş nəticəsində ən azı 10 nəfər həlak olub. Həmçinin Rus ordusu Mariupol şəhərində olan dramteatra havadan zərbə vurub. Zərbənin nəticəsində binanın orta hissəsi dağılıb və dağıntılar giriş qapısını örtüb. Həmin yerdə üzlərlə dinç sakin gizlənib. Giriş qapısının örtülməsindən həlak olanların sayı bəlli deyil və axtarış xilas etmə işlərini aparmaq mümkün deyil. Şəhərdə amansız döyüşlər davam edir. Bundan başqa terrorçular Neptun üzgüçülük hovuz mərkəzinə atəşə tutublar. Nəticədə orada gizlənən uşaqlar və hamilə qadınlar dağıntılar altında qalıblar. Bu bir terror aktıdır. Ukrayna ordusu ümumi olaraq 14 minə yaxın terrorçu məhv edib. Həmçinin 430 ədəd tank, 1375 ədəd zirehli döyüş maşını, 190 ədəd artilleriya qurğuları, 70 ədəd reaktiv yaylım atəş sistemi, 43 ədəd hava hücumlarından müdafiə sistemi, 84 ədəd təyyarə, 108 ədəd helikopter, 819 ədəd avtomobil, 3 ədəd gəmi, 60 ədəd yanacaq sistemini, 11 ədəd pilotsuz uçuş aparatını məhv edib. Həmçinin Rusiyaya qarşı sanksiyalar davam edir və daha sərtləşir, bir çox dünya şirkətləri Rusiyadan çıxıb. Həmçinin sanksiyalar tək Rusiyaya yox, həm də Rus milyarderlərinə də olur. Həmçinin Chelsea futbol klubuna, anonim Rusiyanın Rosatom nüvə şirkətinin saytını qırıb, bir çox dövlətlər Ukraynaya silah, humanitar, tibbi yardım etməyə davam edir. Amerika Birləşmiş Ştatları və NATO Ukraynaya hava hücumundan müdafiə sistemi göndərəcək.